Yo, həqiqətən sən düz deyirmişsən. Fransa çox seksi ölkəymiş. Bu, bəs sən necə düşünmüşdün? Mən bilirəm hara səyahət etmək lazımdır. İndi burada yeməyimizi yeyək, sonra da yola davam. Ciddi, bə biz necə sifariş edəcəyik? Dil bilirik ki. Narahat olma Petlə. Bax və öyrən. L'officiant. L'officiant. Bonjour, je m'appelle Robert. Quelque chose comme? Lə zəhmət olmasa bizə iki qazan xaş, ləbləbi, bir də içməyə lə bir şey verərdiniz. Tout est clair. Moment. Bay içinə vurum. Sən fransız dilini nə vaxt öyrəndin? Mən artıq burada olmuşam. Fransız dili çox asandır. Hər bir sözün əvvəlinə lə sözünü əlavə edirik, geridə qalan özü həll olur. Ay bilə, sana kimi yedik səni. Demə, demə, indi hesab istəyək, qoyaq belinə. Lə ofisiant, lə hesab zəhmət olmasa. Yo, həqiqətən də səni halaldır. Sən olmasan acından hava tutacaqdıq. Lə amınıza koyum. Türkçe anlamasaydım acından bok yiyordunuz.